Elza. Ha. Daha gel burayla halayla. Deyir ki, telefon ekranı düzeldir sana. Ha. Gürcistan'a zəhk etmir o telefon ekranını düzeldəndən sonra. Gürcistan'a zəhk etmir? Hə, hamısına gedir elə bir. Stansiya və şəhərə də gedir elə hədiyyə. Məzələnsən mi? Bakıya da gedir. Hə, Gürcistan'a zəhk etmir o ekranı düzeldəndən sonra. Hə, telefonu sorgadım. Ben normal yazdım. Ekran ona ne ki var? Deyir ekran ona dəxli yoxdur. İndi Gürcistan'a getməmək ondan deyil, hə? Ay, yox, ey, o boş şey. Nömrə bax, ya normal tonusunu pul verirsən. Demə, o nömrə sizi tonusunu durur, boş şeydir. Nömrədən ola bilər. Bəlkə deyirəm, o Gürcistan'ın o profil nə elə bir dəyişsən, o sxemə yoxdan. Ha? Bəlkə o Gürcistan'a gedən sxemə dəyişsən. Gürcistan'a gedən nə? Sxemə də, sxemə dəyişsən, o Gürcistan'a zəkin. Ona toxunursan, ey xala deyir, o Gürcistan'a gedən sxem var, ey. Yox, ona deyməmişəm, mən o Azərbaycana qurdalamışam, o da işləyir, sonra deyməmişəm. Deyməm, mən Azərbaycana qurdalamışam, xala. Hala bir dənə özün deyək, xala, deyməm o şey, deyməm o görürsən, deyməm. Asa qurban oğlum, onun nədə şey eləyirsən, toxunubsan ona. Gürcistan'a gedəm zənnə deyəkəlinə toxunubsan, sənə qurban olun. Aha, xala, qadın alma, ekran. Mən sən qadın alım, başına dönüm, indi bunu atın, qurbanın olun. Ay xala, elə bir sxema yoxdur Gürcistan Azərbaycanı, Kuranda da dəxili yoxdur. Başqa nömrədən zəng gələr, başqa nömrədən taq telefonu zəng gələr, gedəcək. Başqaya gedir atam, başqaya dəkirəm, bizi Gürcistan'a getirir. Nömrənizdən, nömrəni dəyək gedəcək, nömrənizdən. Tamam da, ay ata, qurban olum, nə də şeydir, Gürcistan'a gedən sxemiyə toxunubsan, bilmiyirsən amma. Ay xala. Can xala, mən sana qurban olum, gəl onu düzəlt. Başlıyor dolanım. Arkadaşlar ben yetiştiriyorum. Yine bir sıkıma yoktu. O çizdi o. Çaydı olan o şey. Dursa yine sıkıma nerede? Yine bir şey yoktu. Ekranı bak yoktu. Gel dolanım. Gel düzelt. Başına dolanım. Nömrem değiş. Gel kadın alım. Ay baba başına dolanım. Arkadaşlar nömrem değiştireyim. Ben öyle dinleyeyim. Akşam çıkartım düzeltirim. Yetiştiriyorum. Ha. Ne kadar gelersen ki? 500 adı burada yazsın, bana çıkıyor. Ahmet'i, tündür, Ahmet'i. Ha. Ahmet'i, tündür diyorum. Ne de tündür diyorum, onu da yok. Bakalım mı, sağ göz gideyim. Ha. Yakışıklarım, o gideyim akıllı değil. Bakma akıllıma bir de onu ömrüye. Koy özüm bakma.